Ramazan ayında orqanizm üçün 7 vacib qida açıqlanıb. Oruç tutanların gündəlik qidasında mütləq bu ərzaqlar olmalıdır. Bu, Ramazanı daha da sağlam və rahat başa vurmağa yardım edir. İnsanı gün ərzində gümrah tutur. Oruç tutan insan 2 qat olaraq bədənini vitamin, minerallarla təmin etməlidir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Həmin 7 qidanı təqdim edirik. Xurma, su, süd, tərəvəz şorbası, ət, balıq, yarmalar, düyü, mövsüm meyvələri və bol tərəvəz. Xurmanın faydaları saymaqla bitmir. Bu bitki beyin və sümük sağlamlığını dəstəkləyir. İçərisində güclü antioksidantlar var. Xüsusilə pəhriz saxlayan və şəkərdən uzaq durmağa çalışanlar üçün xurma ideal bir qidadır. Şirniyyat kimi yeyilən, şəkər ehtiyacını sağlam şəkildə qarşılayan xurmanın tumu da çox faydalıdır. Xurmanın tumu qaraciyər və böyrəkləri qoruyur. Onunla yanaşı, bədəndəki bütün toksinləri atır. Eyni zamanda böyrək daşının düşməsinə də kömək olur. Öd daşının müalicəsi üçün də istifadə olunur. Şəkərli diabet xəstələri, yüksək təzyiq müxtəlif metabolik sindrom olan insanlar oruç tuta bilməz. Bu sözləri professor Adil Qeybulla deyib. Həkim Ramazan ayı ilə bağlı vacib tövsiyələr verib. İmsak və iftar vaxtlarında qida tədricən qəbul edilməlidir. İlk olaraq maye ilə başlanmalıdır. Adətən yarım stəkan isti su və xurma istifadə olunur. Gün ərzində az qalmış mədəyə ilıq şəkildə az-az qida qəbul etmək lazımdır. Mədəni qıcıqlandırmayan, duz və istiyosuz qidaları qəbul etmək gərəkdir. Oruzluq dövründə qida qəbulunun intensivliyini aşağı salmaq yaxşı olar. Orqanizmdə yaranan ekstermal vəziyyət depolaşmış piyillərin mobilizasiyasına imkan verir. Bu da orqanizmin sağlamlıq göstəricilərinə kömək. İftar vaxtına qəbul olunan qidalardan bəzi insanlar su istifadə edir. Bu da həm ümumi sağlamlığa, həm də mədə-bağırsaq sisteminə neqativ təsir göstərir. Oruc ibadəti zamanı riskli qruplardan biri də şəkərli diabet olan insanlardır. Şəkərli diabet xəstələri, müxtəlif metabolik sindrom olan insanlar oruc tuta bilməz. Əgər oruc tutmaq şəxsin səhhətinə ziyan vermirsə və sağlamlıq baxımından da ciddi bir problem yoxdursa, o zaman oruc tuta bilər. Oruc tutmaq siqareti, alkoqolizmi buraxmaq, bu kimi zərərli vərdişlərdən uzaqlaşmaq üçün də bir fürsət ola bilər. Pəhriz rejimini əməl etməmək, sahuru unutmaq, iftarı gecikdirmək, yaxud iftarda artıq qida qəbul etmək, az su içmək, qan şəkərini təqib etməmək, dərman qəbulunu öz bildiyi kimi tənzimləmək və s. Ramazan ayı boyunca ən çox buraxılan xətalardandır. Oruç tutmaq qanda şəkər səviyyəsini aşağı salır. Həmçinin Alzheimer və Parkinson kimi nevroloji xəstəliklərinin yaranması riskini azaldır. Araşdırmalar nəticəsi məlum olub ki, oruç tutmaq idrak funksiyalarını və beyin strukturlarını yaxşılaşdırır. Beləliklə, oruç tutan insanlar daha gec yaşlanır. Həmçinin xaricində həzm sistemimiz zərərli bakteriyalardan təmizlənir. Bir neçə gün oruç tutduqdan sonra mədə normal ölçü qədər kiçilir və zaman keçdikdə azlıq hissi azalır. Ramazan ayında oruç tutan insanların qarşılaşdığı əsas problemlərdən biri də susuz qalmaqla bağlıdır. Oruç zamanı xüsusən də imsakda bədənin su balansını qorunmaq və susuzluğun qarşısını almaq üçün bir sıra yollar mövcuddur. Həmin yollarla tanış olaq. Yüksək su balansına sahib olan meyvələri yemək. Bəzi meyvələrin tərkibinin böyük hissəsi sudan ibarət. Sahurdan sonra susuzluq hiss etmək istəməyirsinizsə, su miqdarı yüksək olan qarpız, portağal, ananas və banan kimi meyvələrdən istifadə edin. Çiğ tərəvəzlər su balansını artırır. Çiğ tərəvəzlərdə yüksək miqdarda su var. Sahur zamanı çiğ tərəvəz və göyərtidən ibarət salat bədəninizin susuz qalmasının qarşısını alacaq. Süd məhsulları susuzluğa kömək edəcək. Ayran, qatıq, kefir kimi süd məhsulları orqanizmin su ehtiyacını ödəyir. Bu məhsulların kalorisi azdır. Lakin uzun müddət toxluq hissi verir. Mineral su Ramazanda oruç tutanların köməyinə gələcək. Mineral su həm susuzluğun qarşısını alır, həm də həzmi asanlaşdırır. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.